Cümləmizin korrektiv pranan düzgün əvəzliyi için əvəzli bölməsinə aid olan test tapşırığımızdır. Cümləmizi nəzər yetirək. The man usually reads a book. Kişi adətən kitab oxuyur. Bir birisə kişi sözünü əvəz eləməliyik. Əvəzliklə bildiyimiz kimi kişi sözü üçüncü şəxsin təkindədir. Üçüncü şəxsin təkinin şəxs əvəzlikləri he, she və it-dir. Buna görə z çıxırıq. Çünki z cəmlik bildirir. Kişi sözü isə təkdədir. We, biz-dir. Burada isə söhbət kişidən, yəni üçüncü şəxsin təkindən gedir. Buna görə bu versiyamıza çıxırıq. I çıxırıq, I birinci şəxsin təkidir. He və she arasında qalırıq. Bu iki əvəzliyin fərqi nədən ibarət idi? She əvəzliyi üçüncü şəxsindəkində qadın cinsinə aid idi. He isə kişi cinsinə aiddir. The man kişi olduğuna görə biz kişi cinsi olan he-ni seçməliyik. Deməli, doğru versiyamız he-dir.